Görüşdə icra başçısı Rövşən Bağırov çıxış edərək, ölkəmizdə təhsilə göstərilən diqqət və qayğıdan danışıb. Yüksək nəticə göstərən abituriyentlərə uğurlar arzulayıb. Regional təhsil idarəsinin müdiri səlahiyyətlərini icra edən Rövşən Əliyev çıxışında Ağsu təhsilinin yüksələn xəttlə inkişaf etməsi üçün təhsil prosesində iştirak edən hər bir şəxsin üzərinə düşən vəzifələri yerinə yetirilməsinin vacib olduğunu bildirib. Əvvəlki illə müqayisədə bu tədris ilində müəyyən uğurların əldə etdiyini vurğulayıb. Qeyd edək ki, məzunlardan 17 nəfər 500-dən, 3 nəfər isə 600-dən yuxarı nəticə göstəriblər. Bir nəfər məzun qırmızı medal və attestata layiq görülüb. Rövşən Əliyev, eləcə də Ağsu təhsil sektorunun müdiri Əlimirzə Məmmədov rayonda təhsilin səviyyəsinin yüksəldilməsi istiqamətində qarşıda duran vəzifələrdən danışıblar. 673,1 bal toplamışam 2-ci qrup üzrə və hədəfim İqtisad Universitetinin maliyyə ixtisasıdır. Çalışdığım təhsilimi gələcəkdə daha yüksək keyfiyyətə davam etdirim və ölkəmizə layiqli bir vətəndaşım yetişim. 628 bal toplamışam. Kompüter elmlərim mütəxəssis olmaq istəyirəm. Vətənimə, dövlətimə layiqli bir vətəndaş olmağa çalışacağam. 609 bal toplamışam. Müəllimlərimin və valideynlərimin əziyyətini, həm də öz əziyyətimi itirmədiyim üçün çox xoşbəxtəm. İnşallah riyaziyyat, informatika müəllimi olmaqdır. Bu illəri ötən ildən fərqli olaraq ali məktəbə qəbulda xeyli irəliləyiş olub bizim məktəb rayonumuzdə və belə deyək ki, keçən il əgər 5-6 nəfər 500-dən yuxarı bal toplayan varsa, bu il 21 nəfərdən artıq, yəni yuxarı bal toplayıb, 600-dən yuxarı 3 nəfər bal, 3 nəfər 600-dən yuxarı bal toplayıb və bütün bunlar hamısı onu göstərir ki, rayon təhsilində ardıcıl olaraq inkişaf var, yəni biz ümidvarıq ki, növbəti illərdə daha yüksək nəticələr əldə edəcəyik. Tədbirin sonunda yüksək bal toplayan məzunlara rayon icra hakimiyyətinin və Dağlıq Şirvan Regional Təhsil İdarəsinin fəxri fərmanları və qiymətli hədiyələri verilib. Xanım Mircəfərli, Agil Əsədov, Dünya TV.